Son günlər sosial şəbəkələrdə yayılan məlumata görə bəzi vətəndaşlar illər əvvəl tətbiq olunmuş inzibati cərimələrlə bağlı məhkəməyə çağırılır. Yenavaz.com xəbər verir ki, söhbət COVID-19 pandemiyası dövründə tətbiq edilən qayda pozuntularına görə yazılmış cərimələrdən gedir. Xatırladaq ki, həmin dövrdə maska taxmayan fiziki şəxslər 100 manat, vəzifəli şəxslər 200 manat, hüquqi şəxslər isə 400 manat məbləğində cərimə olunurdu. Bəzi vətəndaşlara göndərilən bildirişlərdə qeyd olunur ki, cərimə ilə bağlı iş məhkəmə icraatındadır və 10 gün ərzində ödəniş həyata keçirilməzsə, əlavə icra xərcləri də borclunun üzərinə düşəcək. Hazırda müzakirə doğuran əsas məqam isə illər əvvəl tətbiq edilmiş bu cərimə protokollarının niyə məhz indi icraata yönləndirilməsidir. Milli Məclisin deputatı Razi Nurullayev məsələ ilə bağlı Yenavaz.com-a bildirib ki, qanunvericiliyə görə cərimələrin ödənilməsi üçün müəyyən müddət var və bu müddət səbəbsiz uzadıla bilməz. Stat: Əgər cərimə vaxtında rəsmiləşdirilməyibsə, icraya yönəldilməyibsə və ya vətəndaşa lazımi qaydada bildiriş təqdim olunmayıbsa, illər sonra həmin cərimənin xatırlanması hüquqi baxımdan mübahisəlidir. Dövlət qurumlarının texniki və ya təşkilati gecikmələrinin nəticəsini vətəndaşın üzərinə yükləmək düzgün deyil. Hüquqi müəyyənlik prinsipi tələb edir ki, insan nə vaxt, nəyə görə və hansı məsuliyyət daşıdığını vaxtında bilsin. Bu məsələdə aydınlıq təmin olunmalıdır. Statın sonu. Razi Nurullayev qeyd edib ki, fövqəladə dövrdə qəbul edilən qərarlar sonradan vətəndaş üçün problem yaratmamalıdır. Stat: Aidiyyatı qurumlar açıqlama verməli, gecikmələrin səbəbləri izah olunmalı və vətəndaşların hüquqları qorunmalıdır. Əks halda belə hallar cəmiyyətdə qanun selektiv işləyir təsəvvürünü gücləndirir. Pandemiya dövrü fövqəladə şəraitidir, amma bu dövrdə qəbul edilən qərarlar belə hüquqi çərçivədən kənara çıxmamalı və illər sonra vətəndaş üçün sürpriz problemə çevrilməməlidir. Statın sonu. Deputat Fazil Mustafa isə bu cərimələrin indiki mərhələdə tətbiqinin məntiqli olmadığını vurğulayıb. Stat: Ümumiyyətlə pandemiya dövründə maska taxmamağa görə tətbiq edilən cərimələrin hamısı mənim fikrimcə ləğv olunmalıdır. Çünki qonşu ölkələrdə də bu addım atılıb. Bu beynəlxalq bir faciə və problem idi. Çox sayda insan həyatını itirdi. Amma bütövlükdə bu dövrün cərimələrini indi tələb etmək açığı bir qədər məntiqli görünmür. Vətəndaşlardan belə bir situasiyada baş verən inzibati pozuntulara görə bu cür cərimə məsuliyyəti tələb etmək düzgün deyil. Statın sonu.